Uzun zamandır ki, dinclik tapmayan yaxın şərqə tədricən sülh gəlir. Bombalar daşıyan təyyarələri humanitar missiya həyata keçirən təyyarələr əvəz eləyir. İnsanlıq dramının yaşandığı Qəzza savaşı nəhayət sona çatır. Yolumuz Misirə, Şərm el-Şeyx şəhərinə. Qırmızı dənizin sahilində yerləşən bu şəhərdə imzalanacaq tarixi sənəd qırmızıya, al qana boyanmış Qəzzanı nəhayət xilas etməlidir. Hazırda biz Şərm el-Şeyx şəhərində Yaxın Şərq Sülh Samitinin keçiriləcəyi məkana doğru yola düşmüşük. Aydın görünür ki, Misir tərəfinin tədbirə hazırlaşmaq üçün o qədər də çox vaxtı olmayıb. Təşkilati məsələlərdə çox sayda açıq suallar da bundan yaranır. Artıq uzun müddət idi ki, bu kurort şəhərində Amerika Birləşmiş Ştatlarının vasitəçiliyi ilə İsrail və Həmas arasında danışıqlar davam eləyirdi. Əldə edilmiş nəticəyə və bugün imzalanacaq Yaxın Şərq sülh planına əsasən İsrail ordusu Qəzzanın 47% ərazisindən qoşunlarını çıxardır, Fələstinlilər öz doğma yurd yuvalarına qayıdır, əsir və girovlar qarşılıqlı olaraq təhvil verilir, bölgəyə yardımlar başlayır və bölgənin gələcək idarə etməsi ilə bağlı müzakirələrə start verilir. Toqquşmaların davam etdiyi 2 il ərzində Qəzzada 67 mindən çox Fələstinli həyatını itirib. 169 mindən çox insan yaralanıb. ...1948-ci ildə Yaxın Şərqdə İsrail dövlətinin yaranmasından sonra İsrail-Fələstin toqquşması alovlandı. Bugün qanın su yerinə axdığı Qəzza həmin toqquşmanın nəticəsidir. Misirin də bölgəyə münasibəti həssasdır. Tarixi, dini bağlar, zaman-zaman Misirin bu coğrafiyaya nəzarəti və ölkənin sərhədləri yaxınlığında qanlı münaqişənin davam etməsi Qahirəni qayğılandırmaya bilməz. Odur ki, Misir praktik olaraq da prosesdə iştirak edir. Danışıqlarda vasitəsi kimi Türkiyə ilə birlikdə. Yaxın Şərqdə vəziyyət və Yaxın Şərq sülh planının imzalanması əslində bütün dünyanın diqqət mərkəzindədir və bu mərasimdə dünyanın bir çox ölkələrinin liderlərinin iştirakı da təsadüfi deyil, o cümlədən media nümayəndələrinin. İlk 72 saat ərzində Həmasın əlində olan 20 nəfər sağ girov və cəsədlər təhvil verilir. Paralel olaraq İsrail 1700-dən çox Fələstinlini, o cümlədən 250 ömürlük məhkumu azad edir. İlk mərhələdə həmçinin 600 yük maşınından ibarət yardım karvanı Qəzzaya daxil olur.
Azərbaycan bütün sülh təşəbbüslərində, o cümlədən qlobal sülh və təhlükəsizliyin təmin olunmasına xidmət edən bütün platformalarda özünü rahat hiss edir. Və təsadüfi deyil ki, rəsmi Bakı bugün qlobal sülh və təhlükəsizliyin mühüm iştirakçısı, hətta etibarlı vasitəçisi kimi qəbul edilir. Azərbaycan yerləşdiyi bölgəyə sülhü gətirən ölkədir və bu təcrübə bütün dünya üçün maraqlıdır. Azərbaycan prezidentinin Amerika Birləşmiş Ştatları və Misir liderləri tərəfindən bu tarixi sammitə xüsusi olaraq dəvət edilməsi də təsadüfi deyildi. Kamboca və Tayland, Ruanda və Kongo, Pakistan və Hindistan, Ermənistan və Azərbaycan münaqişələrinin ardınca İsrail və Həmas toqquşmasının sona çatmasını da Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump'ın aktivinə yazmaq olar. Mən müharibələri bitirmək istəyirəm və belə görünür ki, bunu bacarıram. Yaxın Şərq sülh samiti ərəfəsində İsrail parlamentində çıxışı zamanı ABŞ prezidenti belə bəyanatla çıxış edib. Yaxın Şərq sülh samiti Qəzza üçün yeni tarixin başlanğıcına çevrilir. Düzdür, bu hələ ki, yalnız birinci mərhələdir. Ancaq beynəlxalq ictimaiyyətin bu məsələdə yekdilliyinin ifadəsi olan sammit göstərir ki, münaqişə tərəfləri bu mövqe ilə hesablaşmalı olacaqlar. Bu mərhələdə Azərbaycanın orta güc kimi bu coğrafiyada da təsir imkanları və rolu artmaqda davam edəcək. Sammitin diqqət çəkən məqamlarından biri də Amerika Birləşmiş Ştatları prezidentinin Azərbaycan lideri ilə mükaliməyə, müzakirəyə xüsusi yer ayırması idi. Budur, mən bu yaxınlarda bu şəxs üçün müharibəni bitirdim. Azərbaycan, işimi bəyəndinizmi? Bəs sizin həmkarınız hardadır? Budur, buradadır. Siz ikiniz hələ də yola gedirsiniz, elə deyilmi? Onlar 32 il müharibə etdilər. Biz isə bir saata bu məsələni həll etdik. Elə deyilmi? İndi onlar yola gedirlər. Bu yaxşıdır, bu əladır. Düşünürəm ki, bu əladır. Sülh sazişinin imzalanma mərasimindən sonra bəyanatla çıxış eləyərkən Amerika prezidenti Ağ Evdə Azərbaycanla Ermənistan arasında sülh gündəliyinin irəli aparılması istiqamətində əldə olunmuş nailiyyətlərə bir daha toxundu. Burada Ermənistan və Azərbaycan var. Biz bu müharibəni bitirdik. Mənim onlarla görüşüm Oval ofisdə baş tutdu. Onlar 31 il vuruşdular. Ağla sığmaz bir rəqəmdir. Oval ofisdə bir-birinə əks tərəfdə əyləşmişdilər. Bir saatın sonunda işimiz bitəndə hər ikisi bir-birini qucaqlayırdı. İndi də onlar dostdular və çox gözəl anlaşırlar. Ona görə də hər ikinizə təşəkkür etmək istəyirəm. Bu həqiqətən inanılmazdır. Çox sağ olun. Makron tələssə də Azərbaycan və Türkiyə liderləri önündə ayaq saxlamadan keçmir. Tarih verirsen o tarihte geldim. Araba hemen arka tarafta 3 dakika yürüyüşteymiş, kendim yürüyeceğim. Paris'te beni bekliyorlar. Şərm-el-Şeyxdə temperatur bütün fəsillərdə yüksək olduğundan yeri gəlmişkən burada indi payızda da günortalar 32-33 dərəcə istilik var. Odur ki, gecələr, küçələr daha çox qaynayır.
Restoranlar, bazarlar da turistləri, alıcıları, müştəriləri daha çox həmin saatlarda gözləyir. Azerbaijan. Do you know Azerbaijan? Yeah, да, знаю Азербайджан, как не знаю. Gel bir metresi görüntü, solda metresi var. Son illərdə əldə etdiyimiz nailiyyətlər yalnız Azərbaycanın qələbəsi və uğuru deyil. Bu həm də beynəlxalq hüququn sonda mütləq üstünlük təşkil etməsinin sübutudur. Bizim baxışlarımız aydındır. Bunlar beynəlxalq hüquqa əsaslanan sülh və inkişaf, dövlətlərin daxili işlərinə qarışmama, qarşılıqlı hörmət və əməkdaşlıqdır. Gəlin birlikdə ikili standartların aradan qalxdığı, ədalətin selektiv olmadığı, qanunun aliyinə hörmət edildiyi, sülhün təkcə sözlərlə deyil, əməli işlərlə təmin olunduğu bir dünya quraq. Prezident İlham Əliyevin təkcə son 2 həftədə iştirak etdiyi tədbirlərin və keçirdiyi görüşlərin hətta heç bir şərhsiz xronikası belə Azərbaycanın xarici siyasətinin vektorlarının hansı dərəcədə genişləndiyini nümayiş etdirir. Ötən ayın sonlarında BMT Baş Assambleyasının 80-ci sessiyasından sonra Azərbaycan prezidenti Danimarkanın paytaxtı Kopenhagendə 50-yə yaxın ölkənin dövlət və hökumət başçıları ilə birgə Avropa Siyasi Birliyinin samitində iştirak edirdi. Buna qədərsə Bakıda daha bir mötəbər qonaq qarşılayırdıq. İtaliya prezidenti Sergio Mattarella ölkəmizdə rəsmi səfərdə idi. İtaliya Azərbaycanın əsas ticarət tərəfdaşıdır. Eyni zamanda neft və qaz ixracımızın 50%-i məhz bu ölkənin payına düşür. Ancaq əməkdaşlığın çərçivələri daha genişdir və bu səfərin iki ölkə arasında əlaqələrə yeni tonus qazandıracağı gözləniləndir. Bizim aramızda iki strateji tərəfdaşlıq sənədi var. Birinci sənəd 2015-ci ildə imzalanmışdır. İkinci sənəd isə hərtərəfli strateji tərəfdaşlıq haqqında birgə bəyannamə 5 il bundan əvvəl imzalanmışdır. Və bu illər ərzində münasibətlərimiz çox sürətli inkişaf edib və müxtəlif istiqamətlər üzrə inkişaf edib.
belə qeyd etmək olar ki, Azərbaycan geniş şəkildə çox nüfuzlu bir tərəfdaşdır. Avropa İttifaqı bunu görür və təbii ki, bizim sizinlə olan əməkdaşlığımız bu çərçivədə də daha əhəmiyyətli olacaqdır. Daha sonra Azərbaycan lideri qədim Azərbaycan şəhəri Qəbələdə Türk dünyası liderlərini qonaq eləyirdi. Ümumilikdə atılan addımlar Türk dünyası daxilində iqtisadi inteqrasiyanın, enerji və nəqliyyat sahəsində dost və qardaş ölkələrimiz arasında əməkdaşlığın dərinləşməsinə və regionumuzun dayanıqlı inkişafına xidmət edir. Tacikistanın paytaxtı Düşənbədə MDB Dövlət Başçıları Şurasının növbəti toplantısı da Azərbaycanın xarici siyasətinin daha bir istiqamətini vurğulayırdı. Выражаю благодарность главам государств СНГ за поддержку кандидатуры города Лачин Восточно-Зангезурского региона Азербайджана в качестве культурной столицы СНГ в этом году. В июне этого года в Лачине состоялась церемония открытия года культурной столицы СНГ, в ходе которой была представлена информация об истории, культурном наследии этой древней азербайджанской земли. Гости мероприятия воочию убедились в стремительном возрождении Лачина после освобождения от 30-летней оккупации Арменией. Полностью разрушенный город за несколько лет превратился в один из самых красивых и удобных для жизни городов. Nəhayət, Misrə yaxın şərqlə bağlı tarixi sənədin imzalandığı və tali üçlü müzakirələrin aparıldığı sülh samitinə dəvət və burada dünyanın aparıcı ölkələrinin liderləri ilə təmaslarda Azərbaycan liderinə xüsusi münasibət, Bakının təsir və nüfuz dairəsinin regional miqyası çoxdan aşdığını, qlobal əhəmiyyət kəsb etdiyini bir daha nümayiş etdirirdi.